Xəzər rayonunun Binəhöv Sansu Çülüksov xozu bu ərazidən keçən reportajımızda xəbər vermişdik. İnsanlar nədən və niyə narazıdırlar? Bu rayonun və qəsəbənin məsul şəxsləri nə üçün bu insanların problemləri ilə maraqlanmırlar? Bu insanlar yad bir planetdən mi gəliblər? Bu suallara cavab tapmaq üçün sakinlərin müraciəti əsasında əməkdaşımız Sevda Bəxtiyar qızı həmin ərazidə olub. Salam, xoş gördük əziz və hörmətli izləyicilərimiz. Biz bugün Xəzər rayon Binə qəsəbəsi Sütçülük səfxozundayıq. Binə sakinlərinin şikayəti ilə bağlı biz bura gəlmişik. Görək sakinlərimiz bizi öz şikayətləri ilə bağlı münasibətlərini desinlər. Ailə var, məskinləşiblər. Bu 400 ailədə qaz yoxdur qızım. İndi qabaqda soyuq gəlir. Yolda görürsünüz nə gündədir. Bu 400 ailədən 500-ə yaxın körpə uşaq gedir mərkəbə. Dövlətimiz inkişaf edir, günü-gündən çiçəklənir. Bu 400 ailəyə də siz kömək eləyin. Qaz olsun, biz də istəyirik qazımız olsun. İşığımız olsun ki, uşaq gecə dərsini oxuya bilsin. Qonşunun işinə ümidi olmasın. Bu izadatlardakı xanım görürsən nə gündədir yol. Ətrazda oldu. Oğlum daxili qoşunda həlak olub. Burada neçə dəfə spesdən gəliblər, orada, burada Astriyadan gəliblər. Bu yol çəkəcük, qaz çəkəcük, nə bilim, nə eləyəcük. Heç birisi heç nə əhəmiyyət verməyidi. Dörd tərəfdə qaz var. Bu ortada qaz yoxdur. Ha, belə şey olar. Belə şey olmaz axı qızım. Dörd tərəfdə qaz olsun, ortada qazsız olasan. O qiymət boyublar 30 köpüyə 4 kilometr yoldur. 30 köpüyə marşrut olar. 20 köpüyə işləyirdi, indi yerliblər 30 köpüyə. Hələ deyir qalxac yox. Produkt qalxır, yolda qiyməti qalxmalıdır. Avtobus olar, avtobus. Bunun ya təkəri partlayır, ya nə bilim, nəsə olur, adam minməyə qorxur, uşağı göndərməyə qorxur. Qaz problemi, məktəb, baxça, poliklinika, bu ərazi bir dənə Allahın nəzərindədir ki, Allah saxlayır bu cəmatı. Burada bir dənə kommunal şərait yox, heç kim, hər yerə yazmışıq. Ancaq yəqin ki, hörmətli prezidentimiz Mehriban xanım o məktublar çatsa, onlar bir əncam çəkər. Yəqin ki, o kiçik məmurlar var, özüm padşah hesab eləyir. Onlar imkan vermir ki, gedib onlara çək. Bizim uşaqlarımız məktəbə, çox uşaq məktəbdən yayınır. Ona görə ki, məktəb yoxdur. Məktəbə iki marşrutla bu uşaqlar məktəbə getməlidirlər. Ya da bir marşrut tutmalısan, o da qorxuludur. Kim balaca uşağını təkcə buraxa bilər. Sonuçta vəziyyətimiz qeyri, belə yaşayış olmaz ya qurunaq. Bizim vəziyyətimiz çox ağırdır. Nəyə görə ağırdır? İşığın 30 manat biraz qalxan kimi, sizə gəlirəcək xəbərdarlıqsız bir sözdür. Sizə işığı kəsdirlər. Hər gündə gəlib bir dənə fətə gətirirlər ki, kağız gətirirlər ki, ya bələdiyyədə zibil pulu ver, bizim zibil pulunu aparıb kariyerdə zadda turlayırıq. Bir dəfə zibil maşını yoxdur ki, gəlsin qapıdan zibil götürsün. Zibil qabı yox, zibil qutusu yox. Bir xahişimiz var. Möhtərəm prezident bu produkti aşağı salsın. Bu produkt baş alıb gedir. Baş alıb gedir. Bu nə mən? Bax, gedək mağazına, 100 manat mağazına borcuyam. Nə tər eləyim mən? 130 manat pensiya alıram. Özü də şəhid atasıdır. 130 manat pensiya alıram. Yoldaşım ölüm ayağındadır. Gedək baba, bu balaca ev mənimdir, daxma. Bu daxma mənimdir. Gedək baxır vəziyyətinə. Alım, gəlsən şikayətimizə. Evdir, baxçadır, poliklinikadır. Bir dərmandan ötürü iki marşrut dəyişib getməliyik ki, bir aptek axtaraq ki, bir dərman tapaq ki, bunu. Ya zəng eləyirlər təcili yardıma gəlib tapa bilmir. Hara gəlsin, nə tapsın? Küçə yox. Gedək mənim, bu butkadır. Küçə yox, adres yox, deməyə bir yer yox, dərdimiz yox. Sizə deyirik də, siz də bizim səsimizi çatdırın. Allah kömək olsun. Böyük savaba çatarsınız ki, burada bir iş gördürəsiniz. Allah kömək olsun. Bura gözdən uzaq, könüldən iraq bir yerdir. İcra nümayəndəliyin nümayəndəsi ancaq bura gəlir, harada tikinti gedir,
camat gelir, fahladı. Güçle 5 manat kazanır, gelir burada taşı taş üstüne koyanda icra numayandaliği gelir onun karşısına almaya. Muhtelif yollarla bu özünü düşünen memurların ucubatından ahali devletten narazı düşür. Hükümetten narazı düşür. Şahsi maksat güden memurlar cemaati hükümetten narazı salırlar. Böyle şeylerin karşısı alınsın. Tələb eləyir. Bir qapıya 3 dənə kağız qoyub. Oxuyun çəksən, qardaş. Təmiz çək. Tərtəmiz. Oxuyun. Mənə nətər məhkəməyə verə bilər bunu? Zibil maşınım yox, qazım yox, işığım yox. Mənə nə tələb eləyirlər? Ayda torpağın nalıq poldu, onu veririk. Gəlin, mənə evə vergi istəyir. Mənə vergiyə verməliyəm evə puluna. Alır səndən, o gün qanun verdilər, eşitdiniz? Yoxdur, vermən, yoxdur. Bax, 3 dənə kağız qoyub qapıma mənim. Bir gündə 3 dənə kağız qoyub. İndi bunu siz çəkirsiniz, hamı görür, bütün qonşular görür. Alır sənə zibil maşın, razıyam. Zibil maşın gəlsin, təmizləsin zibilimizi. Qazımız olsun, şığımız olsun, biz də razıyıq. Zibil maşın, zibil qutusu olsa, deyər ki, zibil qutusu var. Zibil maşını gəlib götürmür. Biz əlimizlə zibili götürüb aparıb dərələrə turlayırıq. Bu nətər gəlib bizdən zibil pul tələb edir, mənim başım çıxmır. Baxın da küçəni kəsin, çəkin, görün bir dənə zibil qutusu var burada. Ekologiyadan danışırlar, xanım. Deyirlər, ekologiya korlanır şəhərdə, belə tüstü buraxan o restoranları bağlıyor. Qışda görün, burada tüstüdən durmaq olmur, odun peci yandırmaqdan. Bəs bura ekologiya lazımdır. Buradakılar nəfəs almır. Buradakılara da təmiz hava lazımdır. Bəli, əziz izləyicilər, insanların dediklərini kadrlarda təsdiq etdiyinə görə əminliklə deyə bilərik ki, bu ərazidə yaşayan sakinlərin üzləşdiyi problemlərin həllinə çalışan bir məsul şəxs tapılmır. Halbuki ölkə başçısı dəfələrlə məmurlara xəbərdarlıq edib ki, insanların qayğısına qalsınlar. Yəqin ki, bu çəkilişdən sonra ölkə başçısının ciddi xəbərdarlıqlarına əməl edib, sakinlərin problemləri ilə maraqlanan məsul şəxs tapılacaq. Biz çəkib göstərdik ki, qəsəbənin səlahiyyətli məsul şəxsləri bu qəsəbədən məlumatlı deyillərsə məlumatlı olsunlar, yoxa gəl məlumatları varsa insanları narahat edən problemləri həll etsinlər, qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Maqsud Cəbiyev, Rafiq Məmmədoğlu, Sevda Bəxtiyar qızı, Ümid TV.